Hüseyinov topla irəli, Cavid solcuna halda oynayan bilər, mərkəzi topu ötürdü, tərk edə bəcər, darabı, zirvə! Prezidenti Tarih Eydarov ekranlarınıza geldi ve Qəbələ nəhayət ki ona vacib olan gol 39-cu dəqiqədə vurur. Sergey Zinyov hesab açıb. 1-0 Qəbələ öndədir. Raman Qriqalçı. Qəbələ 1, Çukariç 2-0. Bir daha qolun məkanını izləyək. Həyəcə, Cavid Hüseynov gol küpəsindən başladı. Halbuki solcu rəhə oynaya bilərdi olma. Düzgün seçim etdi. Mərkəz boynadı orada. Qaya mani oldular, amma müdafiəçi özü də topu qaçırdı. Zinyov digər müdafiəçini keçdi və qarşıdan almaz zərbə ilə topu qapıya göndərdi. Qəbələ 1, Çukariç 2-0. Doğranın bu epizodda Zinyov rəqib müdafiəçi Pesensini çox ustalıq.